bir-biriyle nefes alan, birlikte sevinip birlikte ağlayan Sevil Sevinç bacıları. Dünya ile 6 ayından tanış olan əkizlər doğulan andan bugünə dək eyni addımladılar. Hər uğuru bərabər paylaşdılar. Onların arasında dilsiz, ağızsız, sehirli bir bağ var. Biri özünü nasaz hiss edəndə, digər bacı dərhal zəng edib onun halını xəbər alar. Birinin ovqatı təlx olduqda, digərinə də mütləq sirayət edər. Onlar bir-birini itirmək qorxusu da yaşayıblar. Hər gün istər səni ürəyim, sən olmasan arzum, diləyim, ey mənim, təkcə gərəyim, sən hardasan. 6 yaşındaykən Sevinç, 2 dəfə ağır əməliyyat keçirən zaman, Sevil də bədənində o ağrını hiss edib. Odur qəlbimin dərinliklərində gizlətdiyim həmin adam. Odur sevdiyim adam, onun ürəyimdə başqa bir yeri tamam. Onlar həyatlarının ən mühüm qərarını da eyni anda verdilər. Bugünə dək bircə dəfə də olsun aşiq olmadıqlarını deyən bacılar tezliklə olsa bu ilin sonuna dək bu arzunu reallaşdırmaq niyyətindədirlər. Ana xeyir duasına hədsiz önəm verən qızlar mütləq böyük məsləhətini dinləyəcəklər. Elə balalarına 22 yaşından bugünə kimi cehiz tədarükü görən ana da həmin günü səbirsizliklə gözləyir. Bağışlayın, mən də ağlaya bilmirəm. Ən kövrək... Sevinç. Sevinçdir, hə? Emosiyalarını heç vaxt saxlaya bilmir. Yox, toparlandı. Təbii ki, atanı gördü və mümkün deyir orada kövrəlməmək. Və Allah rəhmət etsin. Bir məsələ vardı orada, ceyiz məsələsi. Əslində, ceyiz alıbsızmı? Bilirsiniz nə qədər cehizimiz var? Hara yığmısınız? Vallahi, yəni bizim Sultəpədəki ev, Xırdalandakı bizdə kladovka var. Mamam o qədər cehiz alıb, yarısı əmim gildə, yarısı obri əmim gildə. Pizza bişirən nə qədər, deyir, amma bunu nə inirsən ki? Cüçüt alıblar da hamısına? Hamısı, hə, hamısı olmalıdır. Cüçüt alıblar? Hamısı da qırmızı rəyət alıb. Birini qırmızı, birini mavi eləmək olardır oldu. Amma neydi, amma küsməyək ki. Amma mən demişəm, mən açığı deyim, mən cehiz gətirim, sən mənə qızıl ver, nə bilim, sən ev elə, mən onu düzəldim, mən mebel eləyim. Mən elə şeylərə əslində çox pis baxıram. Bilsiniz niyə? Çünki elə ailələr var ki, ona imkanı çatmır. Və yaxud iki insan bir-birini sevir, oğlan... İmkanlıdır, qızın imkanı çatır. Məcburiyyət qarşısında gedib kreditə girməlidir, borca xərcə girməlidir ki, otağında cihizini hazırlasın. Niyə? Alqı satqıdır bu. Yəni, olmaz ki, iki sevən insan elə birləşsin, kimin nəyə gücü çatır, ondan özləri üçün bir yuva qursunlar. Əgər gücü çatmırsa da, zamanla özləri üçün hər şey eləsinlər. Yəni, bunu hər şey alqı satqıya, maddiyyətə, sonra mən bu qızılı istəmirəm, bunu gətirin, bunu istəmirəm, onu gətirin. Valla, mən elə şeyə pis baxıram. Sən o insanın imkanına gedirsə, yoxsa onun özünə?